5-ci sinif dərsindən səhifə 98, 14-cü tapşırığa baxırıq. Vuruqları 11-lərə qədər yuvarlaqlaşdırmaqla hasilin təqribi qiymətini tapın. Yəni, vuruqlar birdən kiçik olduqda 11-lərə qədər yuvarlaqlaşdırma aparmaqla onluq kəsirlərin hasilin təqribi olaraq tapmaq olar. Nümunə verilmişdi və biz misallara başlayaq. 0,13, 0, 0,47. Və hər birini 1/10 mətbəsinə qədər yuvarlaqlaşdıraq. Bunun üçün 1/10-lərin altına xətt çəkirik və ondan sonraki rəqəmə baxırıq. 0,13 kiçik rəqəm olduğu üçün, yəni 1/10-dən sonraki rəqəm kiçik rəqəm olduğu üçün olduğu kimi qalır. 0,1 vur. 4-dən sonraki rəqəm, yəni 1/10 mərtəbəsindən sonraki rəqəmlərə baxırıq və onlara görə yuvarlaqlaşdırma edirik. Burada böyük rəqəm olduğu üçün bir vahid əlavə edərik. Alınacaq 0,5. Və hasilini tapsaq, alınar 0,1-i 0,5-ə vuranda, yəni 1-i 5-ə vururuq, alınacaq 5 və hər iki vergüldən sonraki rəqəmlərin sayına baxırıq. 1, 2, cəmi 2 rəqəm var, ona görə də biz sayırıq sağdan sola doğru. 1, 2, ikinci tamamlanmadığı üçün 0 əlavə edərək vergülü yazırıq və 0,5 olacaqdır. Demək ki, təqribi qiymətimiz 0,5-ə yaxındır. Növbəti misala baxırıq. Yəni, bu misallar ardıcıl olaraq bu şəkildə yerinə yetirilməlidir. 0,28 vur 0,887 və hər birinin 1/10 mərtəbəsinin altından xətt çəkirik. Ondan sonraki rəqəmlərə baxsaq, burada böyük rəqəm olduğu üçün bir vahid əlavə edərək yuvarlaqlaşdıraq. Alınacaq 0,13 vur 8-dən sonraki rəqəmlə böyük rəqəmlərdən olduğu üçün bir vahid əlavə edərək alınacaq 0,9. Yuvarlaqlaşdırmadan sonra aldığımız qiymətlər 0,13 vur, 0,9-dur və 3-ü 9-a vuranda bilirik 27 eləyir, yazırıq və vergüldən sonraki rəqəmlərin sayına baxaq. 1 və 2. Vergüldən sonraki rəqəmlərin cəmi 2 dənədir. Bu, biz sağdan sola doğru 1, 2 yazıb, vergülü qeyd edirik və vergülün əvvəlindən 0 əlavə edərək cavabımızı tamamlamış olduq. Cavabımız olacaqdır. Təqribən 0,127. Və davam edirik eyni qaydada. Növbəti misala baxırıq. Burada 1,92 vur 4,93 və hər birini 1/10 mərtəbəsinə qədər yuvarlaqlaşdıraq. 9-dan, yəni hər ikisində 1/10 mərtəbəsi 9-dur və sonrakı rəqəmlər kiçik rəqəmlərdir. 5-dən kiçik rəqəmlər olduğu halda, yəni həmin mərtəbə olduğu kimi qalır. Birinci, 1,91 təqribən 1,9 olacaqdır. Vur, 4,9, ikinci yuvarlaqlaşmadan alınanıb 4,9 olacaqdır. Çünki kiçik rəqəmdir. Və burada bizim alacağımız qiymət 1,9-u 4,9-a vuraraq. Yəni, 19-u 49-a vuraraq hesablayaq. Deməli, hesablama zamanı 19 vur 49. Hasili tapa 9-u 9-a vuranda 81, 1 yazırıq 8 yadda, 1-i 9-a vurursaq 9, 8-i yadda 17. Və 4-ü 9-a vuranda 36, 6 yazırıq 3 yadda. 1-i 4-ə vuranda 4, 3-də yadda 7. Cəmini tapsaq 1, 7 ilə 6-nın cəmi 13, 3 yazırıq 1 yadda, 1 ilə 7-nin cəmi 8, 1 də yadda 9 olacaqdır. Yəni, 19-u 49-a vursaq 931 alınar. Ancaq biz burada onluq kəsirlər olduğu üçün vergüldən sonraki rəqəmlər 1 və 2. 2 rəqəm olduğu üçün sağdan sola doğru sayırıq 1, sayı və vergülü qeyd edirik. Aldığımız təxmini qiymət 9,131 olacaqdır. Növbəti misala baxırıq. Burada 0,21 vur 0,76 və hər birinin 1/10 mətbəsinin altına xətt çəkirik. 0,21 təxminən 0,2-yə yuvarlaqlaşır. 0,76 isə 6 böyük rəqəm olduğu üçün bir vahid əlavə edirik 1/10 mərtəbəsinə. 0,8 olacaqdır. 0,2-nin 0,8-ə vursaq, 2-ni 8-ə vurduqda 16 alırıq. 16-nı yazırıq və
Ve gördüğünüz sonraki rəqəmləri sayıb. 1, 2. 2 rəqəm olduğu için biz yine sayırıq. 1, 2, vergülü qeyd edirik. Ve vergüldən əvvəl heç bir rəqəm olmadığı için 0 əlavə edirik. Yəni təxmini qiymət 0'dan %16 olacaqdır. Növbəti misala baxırıq. 0'dan 164 və 0'dan 1129. Və burada hər birini yuvarlaqlaşdırsaq, onda bir mərtəbəsinin altına xəç çəkir. Onda birdən 6'dan sonraki rəqəm kiçik olduğu üçün 0,6'ya yuvarlaqlaşır. İkinci ədədimiz isə 1'dən sonraki rəqəm kiçik olduğu üçün yenə 0,1 olaraq qalacaqdır. 6'ını 1'ə vurduqda 6 alınır və qeyd edək ki, vergüldən sonraki rəqəmləri yenə sayıb 1, 2 olduğu üçün sayırıq 1, İkinci rəqəm olmadığı için 0 əlavə edək, vergülü qeyd edirik və yəni vergülün əvvəlində 0 tamamlayırıq. Yəni təxmini qiymətimiz 0'dan %6 olacaqdır təxmini. Növbəti misalı baxırıq. Devam edək. 0'dan %17 vur 0'dan %75. Burada hər birini onda bir mətbəsinin altına xəç çəkirik. Və onda 1'dən sonraki rəqəm böyük rəqəm olduğu üçün, 5'dən böyük rəqəm olduğu üçün bir vahid əlavə edirik. 0,2'yə daha yaxındır bu. Və onda 1 mərtəbəsinin qiyməti 7'dir. Ondan sonraki rəqəm yenə də böyük rəqəm olduğu üçün bir vahid əlavə edirik. Təxminən 0,8'ə yaxındır. Yenə də biz artıq hesablamışdıq. 0,2 vur 0,8. Təxmini onlara 0,116 olacaqdır. Yəni bundan əvvəlki misalları da artıq bunu hesabladığım üçün bir daha izah etmədim. Yəni bu misalın cavabı təxminən 0,16 olacaqdır. Növbəti misala baxırıq. Növbəti misalda 0,424 və 0,118 və hər birinin onda bir mərtəbəsinin altına xəç çəkək. Və ondan sonraki mərtəbələr kiçik rəqəm olduğu üçün burada olduğu kimi qalır. 0,4'ə daha yaxındır. Və burada 1'dən sonraki rəqəm kiçik olduğu üçün bir vahid əlavə edirik. Yəni onda bir mərtəbəsinə. Bu, deməli, 2 olacaqdır. 0,2. Biz bilirik 4'ü 2'yə vuranda 8. Yəni natural ədədlərin, yəni rəqəmlərin hansılığı kimi baxırıq. Natural ədədlərin hansılığı 8 olacaqdır. Lakin vergüldən sonraki rəqəmlərin cəmi 2 dənə vergüldən sonraki rəqəmlərin cəmi 2'dir. 1, 2. Və biz sayırıq 1, ikinci olmadığı üçün 0 əlavə edirik, vergülü qeyd edirik. Yenə də onu kəsir şəklində yazmaq üçün 0 yazaraq tamamlamış olduq. Yəni bu ifadənin cavabı olacaq təxminən 0'dan %8. Növbəti misala baxırıq. 0'dan %75 vur 15. Yəni 0'dan 175 olduğu kimi qalır. Yəni yuvarlaqlaşdırmağa, deməli daha doğrusu 15 olduğu kimi qalır, yuvarlaqlaşdırmağa ehtiyac yoxdur. Çünki natural ədəddir. Birinci ədəddən onda birin altına xəç çəkirik. Ondan sonraki rəqəm böyük rəqəm olduğu üçün bir vahid əlavə edərək yuvarlaqlaşdırırıq. 0,8 təxminən bu 15. 8-i 15-ə vuranda biz bilirik ki 120 olacaqdır. Ancaq burada onlu kəsir olduğu üçün qruplardan biri. Vergüldən sonraki rəqəm bir rəqəm var. Ona görə də biz deməli, sağdan sola doğru bir vahid ayıraraq vergülü qeyd edirik. Yəni burada 120, deməli 8-15 vuranda 120 olurdu. Ancaq vergüldən sonra bir rəqəm olduğu üçün biz saydıq vergülü qeyd etdik. Bu da olacaqdır təxminən 120. Daha doğrusu 12. Təxminən 12-yə yaxın qiymət olacaqdır. Və sonuncu misala baxırıq. 14-cü tapşırığın sonuncusunda 0'dan 181 vur 0'dan 1299. Diqqət yetirsək, burada onda bir mərtəbəsinin altına xəç çəksək, sonraki rəqəm kiçik rəqəm olduğu üçün olduğu kimi qalır. 0,18 vur. Onda bir mərtəbəsinin altına xəç çəkir və sonraki rəqəm böyük rəqəm olduğu üçün bir vahid əlavə edirik. 0,3. 8-i 3-ə vuranda 24 yazsaq. Və vergüldən sonraki rəqəmlərin sayını tapaq. 1, 2. 2 rəqəm olduğu üçün bizə
Sağdan sola doğru sayıq. 1, 2. Yazırıq, vecur qeyd edirik və 0 əlavə edirik. Yəni bu 0 ona görə qeyd edirik ki, biz onluq kəsri, deməli mütləq əgər heç bir rəqəm yoxdursa, 0-la əlavə edərək tamamlamış oluruq. Yəni bu ifadənin də cavabı təxminən 0-dan 124-ə yaxın qiymət olacaqdır. Təxmini qiymətlərimiz bu şəkildə tapılır. 15-ci tapşırığa baxırıq. 15-ci tapşırıqda qeyd olunub, müqayisə edin. Müqayisə etməzdən əvvəl biz bu verilən ifadələrin cavabını tapmalıyıq. Daha sonra cavablara görə müqayisə etməliyik. 14,2 vur 2,9 və 3,7 vur 8,6. Diqqət yetirsək, tam hissələrə görə müqayisə edə bilərik. Lakin müqayisənin daha doğru olmağı üçün biz deməli, bu misalların cavabını tapıb, sonra isə aldığımız cavaba görə müqayisə edək. Burada 14,2-ni 2,9-a vurmaq, o deməkdir ki, 142, yəni vurarıq 29-a. Lakin onu kəsə şəklində yazmalıyıq ki, vergülləri qeyd edərkən yanlış olmasın. 2-ni 9-a vursaq 18, 8 yazırıq 1 yadə, 9-u 4-ə vuranda 36, 1-də yadə 37, 7 yazırıq 3 yadə. 9-u 1-ə vuranda 9, 3-də yadə toplayanda 9-dan 3, 12. Üstə gəl, yenə 2-ni 2-yə vurarıq, yəni 10-luğu təkliyə vurub 10-luğun altına yazar. 2-ni 2-yə vurarıq 4, 2-ni 4-ə vurarıq. 10-luğu 10-luğa vursaq 100-lük alarıq. Ona görə də 10-luğu 10-luğa vurub 120 mədvəsinin altına yazırıq. 2-ni 4-ə vuranda 8 və 2-ni 1-ə vuranda 2 və hesablayaq. 8, 4-lə 7-ni toplayanda 11, 1 yazırıq 1 yadda, 2 ilə 8, 10, 1-də yadda 11, yenə 1 yazırıq 1 yadda və 2 ilə 1-i toplayanda 3, 1-də yadda 3 ilə 1-i toplasaq 4 alarıq. Və vergülü qeyd edərkən, deməli, vergüldən sonraki rəqəmlərə baxaq. 1 və 2. Demək ki, vergüldən sonra 2 dənə rəqəm olmalıdır. Biz sağdan sola doğru sayaq. 1, 2 yazıb vergülü qeyd edirik. Yəni sayıb vergülü qeyd etdik. Demək ki, cavabımız 41, tam 118 olacaqdır. 37, 3,7-ni 3,7 vur. Deməli, burada 8,6. Yəni 37-ni 86-ya vurarıq bu şəkildə. Sonra isə yenə eyni qaydada davam edərik. 7-ni 6-ya vuranda 42, 2 yazırıq 4 yadda. 6-ya vuranda 18, 4-də yadda 22. Və 8-lə 7-nin hasili 56-dır. 6 yazırıq 5 yadda və 8-lə 3, 24. 24-ün üstündə də 5, yəni 24-lə 5-in cəmi olacaqdır 29. Bu şəkildə cəmini tapdıq və daha doğrusu bu şəkildə hesablayaq, indi cəmini tapırıq. 2, 6 ilə 2-nin cəmi 8, 2 ilə 1-in cəmi 11, 1 yadda, 2, 1 yadda 3. Bu şəkildə həll etdik və davam edək. Vergüldən sonra 1, 2, 2 ilə rəqəm var cəmi. Buna görə də biz sayırıq 1, 2, sonra isə vergülü qeyd edirik. Demək ki, növbəti misalımızın cavabı olacaqdır. 31 tam 182. Buradan da görürük ki, tam hissələri müqayisə etmək kifayətdir. Birində 31-dir, digərində 41-dir. Demək ki, birinci misal böyükdür. Növbəti misala baxırıq. Yəni, bu tapşırıqlar bu şəkildə yerinə yetmək daha rahatdır. 0 tam 118 vur 0 tam 13. Və növbəti 0 tam 109 vur 0 tam 215. Və hasillərini tapaq. 0-dan 118 ilə 0,13-ün hasilini tapsaq, 18-i 3-ə vurarıq. Sıfırları nəzərə yetirmədən yazaq, deməli, ehtiyac yoxdur bu şəkildə yazmağa. 18-i 3-ə vursaq, 54 alınacaqdır.
54-ü yazırıq və virgüldən sonraki rəqəmləri sayına bax. 1, 2, 3. Demək ki, virgüldən sonra 3 rəqəm olmalıdır. Biz də sayırıq. 1, 2. 3-cü rəqəm olmadığı üçün 0 yazırıq və virgülü qeyd edirik. Əvvəlində 0 yazaraq cavabımızı tapdıq. 0-dan 1000-də 54 olacaqdır. Növbəti misala baxsaq, burada 0-dan 1000-də 215 vur 0-dan 9. Burada 215-i 9-a vururmuş kimi hesablaya 0-a fikir vermədən, yəni bunlara fikir verməsək, 215-i 9-a vuraq. Sonra isə vergüldən sonraki rəqəmlərin sayına görə vergülün yerini təyin edə bilərik. 5-i 9-a vuranda 45, 5 yazırıq 4 yadda. 1-i 9-a 9, 4-də yadda 9-dan 4-ün cəmi 13, 3 yazırıq 1 yadda. Və 9-u 2-yə vuranda 18, 1-də yadda 19. Demək ki, 215-i 9-a vuranda 1935 alınır. Və vergülü təyin etmək üçün yerinə. Vergüldən sonraki rəqəmlərin sayına baxaq. 1, 2, 3, 4, 5. Demək ki, vergüldən sonra 5 rəqəm olmalıdır. Biz də sayırıq. 1, 2, 3, 4. 5-ci yoxdur deyə 0 yazırıq və vergül qeyd edirik. Və vergül dəvəlində 0 yazaraq cavabımızı almış olduq. 0-dan 1000-də, daha doğrusu 100.000-də 1935 almış olduq. Və biz buradan deməli, onda birlər mərtəbəsində baxırıq. Müqayisə zamanı hər ikisində 0-dır. Yüzdə birlər mərtəbəsində birində 5-dir, digərində isə 1-dir. Ona görə yüzdə birlər mərtəbəsi, yəni bu şəkildə ardıcıl olaraq müqayisə olunur. Onda birlər mərtəbəsi eyni olduğu üçün yüzdə birlər mərtəbəsinə baxırıq. Yüzdə birlər mərtəbəsi böyük olan ədəd böyükdür. Növbəti, deməli, müqayisəni bilməyənlər üçün əvvəlki dərslərimizdə, videolarda müqayisə necə olur, bu mövzunu da izah etmişdim, baxa bilərsiniz. Növbəti, deməli, misala baxaq. 0.6 vur 0.7. Burada 0.7-yə vuranda, 6-nı 7-yə vuranda 42 qeyd edək. Və burada vergüldən sonra 1, 2 rəqəm var. Demək ki, biz də sayırıq 1, 2 rəqəm sayırıq, vergülü qeyd edirik və 0 əlavə edərək cavabımızı tapmış olduq. Yəni, bu 0.42-dir. 0.3 vur 1.3. Burada isə yəni rəqəmlərə baxaraq hasilini tapsaq, 3-ü 13-ə vurarıq, 39. Ancaq vergüldən sonraki rəqəmlərə baxaq. 1, 2. 2 rəqəm olduğu üçün sayırıq 1, 2 və vergülü qeyd edirik. Vergülün əvvəlinə 0 əlavə edərək tamamladıq. Və buradan görək ki, 0-dan 142 ilə 0-dan 139-un qayisəsi zamanı. Vergüldən sonra hər ikisində tam isə 0-dır. Vergüldən sonra hansı onda birlər mərtəbəsinə baxarıq. Onda bir mərtəbəsi, yəni ən böyük mərtəbə onda birdir. Onda bir mərtəbəsi böyük olan ədəd böyükdür. Yəni 4, 3-dən böyük olduğu üçün 0-dan 142-də 0-dan 139-dan böyük olacaqdır. Növbəti misala baxırıq. 0.4 vur 0.5. Deməli, 4-ü 5-ə vuranda 20 yazırıq və rəqəmlərin sayına baxırıq. Vergüldən sonraki 1, 2. 2 rəqəm olduğu üçün sayırıq 1, 2 və vergülü qeyd edirik. Əvvələn də 0 artırırıq. Demək ki, bu ədəd 0-dan 120 və yaxud da 0.2-də qeyd edə bilərik. Digər ədədə misal baxırıq. 2 vur 0-dan 121. Burada 21-i 2-yə vuranda 42 alırıq. Ancaq vergüldən sonraki, yəni vuruqlardan biri 10-u kəsir olduğu üçün vergüldən sonraki rəqəmlərin sayını nəzərə yetirməliyik. 1, 2, 2 rəqəm olduğu üçün sayırıq. 1, 2 və vergülü qeyd edirik. Vergüldən əvvəl rəqəm olmadığı üçün 0 əlavə edirik. Və burada müqayisə zamanı onda birlər mərtəbəsində diqqət yetirsək, birində 2-dir, bir digərində 4-dir. Demək ki, 0-dan 142 böyük olacaqdır, 0-dan 12-dən və yaxud da 0-dan 120-dən. Növbəti misala baxırıq. 4 vur 0-dan 16. Burada 4-ü 6-ya vuranda 24 və vergüldən sonra bir rəqəm olduğu üçün sayırıq 1 və vergül qeyd edir. Demək ki, bu misalın cavabı 2-dan 14-dür.
1,2'ni de vurarıq 2'ye. 12'ni 2'ye vuranda 24. Yine de burada bölgünün sonra bir rəqəm olduğu için sayarıq 2,4. Her ikisinde eyni cevabı aldığımız için bu ifadelerin cevabı beraberdir. Sonuncu misalına baxırıq. Burada 0,4 burası 0,7. 4'ü 7'ye vuranda 28 eləyir. Ona göre de 28 yazdıq. Bölgünün sonraki rəqəmlere baxırıq. 1, 2. Biz sayırıq 1, 2 ve vergülü qeyd edirik. Vergülün əvvəl rəqəm olmadığı için 0 əlavə edərək tamamladıq. 1,3-ü də 0,2-yə vurarıq. Burada 13-ü 2-yə vurmuş kimi hesablayaq. 13-ü 2-yə vuranda 26 eləyir. 26-nı yazıq. Ve vergülün sonraki rəqəmlərə baxırıq. 1, 2. 2 rəqəm olduğu için biz bunu sayırıq. 1, 2 ve vergülü qeyd edirik. Əvvəlində 0 artırırıq. Tamamladıq. Diqqət edirsək, onda birlər mərtəbəsində hər ikisində eynidir 2, ancaq yüzdə birlər mərtəbəsində biri digərindən böyükdür, yəni böyük olan ədəd böyükdür. Yəni burada diqqət edirsək, 8-6'dan böyük olduğu üçün 0,128-dən 0,126-dan böyük olacaqdır. 16-cı tapşırığa baxırıq. 16-cı tapşırıqda məsələ verilmişdir. Və 16-cı tapşırıqdakı məsələni oxuyaq. 1 kilogram yağın qiyməti 16'dan 125 manatdır. Yəni 1 kilogram yağ 16'dan 125 manatdır. 2,2 kilogram alan yağ alan müştəri neçə manat ödəməlidir? Əgər 1 kilogramı 16'dan 125 manatdırsa, 2,2 kilogram yağı nə qədər pul ödəməli lazım olduğunu bilmək üçün 1 kilogramın qiymətini, yəni 16,25-i vurarıq 2,2-yə, yəni yağın miqdarına. 2,2-yə. Yəni 1625-i 22-yə vurmuş kimi hesablayaq. Burada 2-ni 5-ə vuranda 10, 0 yazırıq 1 yadda. 2-ni 2-yə vuranda 4, 1 yadda 5. 6'ını 2'ye vuranda 12, 2 yazırıq 1 yadda. 2'ni 1'e vuranda 2, 1 yadda 3. Ve üstüne, yani vurmanın adi vurma qadəsində yerine getirilir. Yine de eyni qadədə yazır. Çünkü her ikisini 2'ye vurduğumuz için, burada 2'ni 5'e vuranda 0, 1 yadda. 2'ni 2'ye vuranda 4, 1 yadda 5. 6'ını 2'ye vuranda 12, 2 yazırıq 1 yadda. 2'ni 1'e vuranda 2, 1 yadda 3. Bu şekilde cəmini tapaq. 0, 5, 2 ile 5, 7, 2 ile 3, 5 ve 3 olduğu kimi kalır. Ve virgülü qeyd edək. Virgüldən sonraki, yəni vuruqların hər ikisi onlu kəsir olduğu için virgüldən sonraki rəqəmlərin sayını tapaq. 1, 2 ve 3. Virgüldən sonra cəmi 3 dənə rəqəm var. Demek ki, biz de sağdan sola doğru 1, 2, 3 addım deməli gedib virgülü qeyd edərik. Buradan da görək ki, bu 35'dan 1750 veya sonuncu sıfırı nəzərə almadan da yaza bilərik. Yəni, bu 35'dan 175 manat. Yəni 2,2 kilogram yağ alan müştəri 35'dan 175 manat pul ödəməlidir. 17-ci tapşırığa baxırıq. 17-ci tapşırıqda cədvəl verilmişdir. Cədvəldə gün ərzində Atölyədə tikilən geyimlər haqqında məlumat verilmişdir. Yəni köynək, ətək, don, pencək və onların sayı bir geyim üçün, yəni bir köynək və bir ətək, bir don, bir pencək üçün istifadə olunan parçanın uzunluğu neçə metr parça istifadə olunur və bir parçanın qiyməti verilmişdir. Və bu verilən məlumatlara əsasən suallar verilibdir. Birinci. Hər geyim üçün cəmi nə qədər parça işlədilmişdir? Deməli, buna görə birinci köynək. Birinci 8 dənə köynək işlənib və bir köynək üçün istifadə olunan parçanın miqdarı 1,125 metrdir. Yəni bir köynəyə 1,125 metr parça istifadə olunur. 8 köynəyə nə qədər parça istifadə olduğunu bilmək üçün 8-i vurarıq. 1,125-ə. Yəni, digərində ətək üçün 16 ətəkdir
Bir ətəyə 0-dan 185 metr parça işlənib. 16 ətək üçün də 16-nı da vurarıq. Bir ətək üçün istifadə olunur parçanın miqdarına. Yəni neçə metr parça istifadə olunursa həmin deməli parçanın nə qədər istifadə olunursa həmin verilən qiymətə vurmaq lazımdır. Eyni zamanda don 6 don tikilmişdir və 1 don üçün 1,135 metr parça istifadə olunur. Ona görə də 6-nı vurarıq 1,135-ə. Pencək 5 pencək tikilib, 1 pencək üçün 1,185 metr parça istifadə olunursa, 5 pencək üçün 5-i vurarıq 1,185-ə. Və bunları, hasilləri hesablamaq lazımdır. Və hər birini hesablayaq, cavabları qeyd edək. 1,125-i vurarıq 8-ə, yəni 125-i 8-ə vurub, sonra isə virgül qeyd edirik. Burada 5-i 8-ə vuranda 40, 0 yazırıq 4 yadda. 2-ni 8-ə 16, 4 yadda 20, 0 yazırıq 2 yadda. 8-i 1-ə 8, 2 yadda 10. Vergüldən sonra 2 rəqam var, biz isə ayırıq 1, 2 və vergülü qeyd edirik. Demək ki, 10 metr. 10 metr köynəyə istifadə olunub və növbəti misala baxırıq. 0-dan 185-i vurarıq 16-ya. Yəni 85-i 16-ya vuraraq davamını tapaq. 5-i 6-ya vuranda 30, 0 yazırıq 3 yadda. 6-dan 8-ə vuranda 48, 3-də yadda 51. Və 0-a vurmaq ehtiyac yoxdur. 1-i 5-ə vuranda 5, 1-i 8-ə vuranda 8. Və cəmini tapaq. 0, 6, 13. Və vergül. Vergüldən sonra 2 rəqam var. 1, 2. Biz də sayırıq. 1, 2 və vergülü qeyd edirik. Demək ki, 13 tam 16 metrdə ətək üçün istifadə olunub. 16 ətəyə 13 tam 16 metr parça istifadə olunur. Dona nə qədər parça istifadə olunduğunu tapaq. 1 tam 135-i vurarıq 6-ya. Yəni 135-i 6-ya vuraq. 5-i 6-ya vuranda 30, 0 yazırıq 3 yadda. 6-ı 3-ə vuranda 18, 3-də yadda 21. 1 yazırıq 2 yadda. 6-nı 1-ə vuranda 6, 2-də yadda toplayanda 8. Vergüldən sonra 2 rəqam var. Biz isə ayırıq 1, 2 qeyd edirik. Və demək ki, don üçün 8 tam 1 metr parça istifadə olunur. Sonuncu 0-ı nəzərə almırıq. Çünki onluq kəsərlərdə sonda 0 olaraqsa onu yazmaya bilərik. Yaxşı olar ki, yazmayaq. Əgər ehtiyac olmadığı halda, yəni biz artıq cavab kimi yazırıq, ona görə də 0 yazmağa ehtiyac yoxdur. 1 tam 185, 1 pencəyə istifadə olunan parçanın uzunluğudur və 5 pencəyə üçün vurarıq 5-ə. 185-i 5-ə vurarıq. 5-i 5-ə vuranda 25, 5 yazırıq 2 yadda. 5-i 8-ə vuranda 40, 2 yadda 42. Yəni 2 yazırıq 4 yadda. 1-i 5-ə vuranda 5, 4-də yadda 9. Demək ki, 185-i 5-ə vuranda 925 alınır. Ancaq burada 1 tam 185-dir, onluq kəsirdir. Vergüldən sonra 2 rəqam var, biz isə ayırıq 1, 2. Vergülü qeyd edirik. Demək ki, 5 pencəyə üçün 9 tam 125 metr parça istifadə olunur. Artıq 17-ci sualın birincisini həll etdik. Birinci sualın cavabını tapdıq. İkinci sualını oxuyaq. Hər geyimin parçasına cəmi nə qədər pul xərclənmişdir? İkinci. Biz də artıq bilirik ki, köynəyə cəmi qeyd edək. Birinci sualda tapmışdıq köynək üçün. Köynək üçün 10 metr parça işlənmişdir. Yəni, hər geyimin parçası nəzərdə olduğu üçün, yəni, köynək üçün 10 metr parça işlənir cəmi. Yəni, burada artıq sayları da verilmişdir. Əgər bir, deməli, metr parçanın miqdarı nəzərdə tutulubsa, biz 8 köynəyə istifadə olunan 10 metr parçadır. Bu zaman
10 metr parçanın qiyməti nə qədərdir onu taparıq. Və ətək, yəni bir köynək, bir ətək, bir don, bir pencək üçün demədiyi üçün ona görə də ümumi demək, saylarına görə indi birinci sualımızda tapdığımız nə qədər parça istifadə olunubsa həmin saylara görə, həmin parçanın miqdarına görə qiymətini taparıq. Ətək 13,6 metr ətəyə parça sərf olunub, dona 8,1 metr istifadə olunub, pencəyə isə 9,25 metr pencəyə istifadə olunub. Və köynək üçün istifadə olunan parçanın 1 metrinin qiyməti 4,6 manatdır. Əgər 10 metr köynəyə, deməli 8 köynək üçün 10 metr parça istifadə olunur və 8 köynəyə bu qədər parçaya nə qədər pul vermək lazım olduğunu bilmək üçün 4,6-nı vurarıq parçanın miqdarına, yəni ona. Burada da bilirik, sıfırın sahibi də vergül sağa doğru sürüşdürülür, alınacaqdır 46. Və ətəyə 13,6 metr parça istifadə olunub, cəmi 16 ətəyə 13,6 metr parça istifadə olunub. Əgər 1 metr parçanın qiyməti 12,25 manatdırsa, 13,6 metr parçaya nə qədər bu lazımdır? Bunu bilmək üçün hesablayaq. Yəni 13,6-nı vurarıq 12,25-ə. Hasilini tapaq. Və burada 5-6-ya vuranda 30, 0 yazırıq 3 yadda. 6-nı 2-yə vuranda 12, 3 yadda 15. 5 yazırıq 1 yadda. 6-nı 2-yə vuranda 12, 1 yadda 13. 3 yazırıq 1 yadda. 6-nı 1-ə 6, deməli 3-ü 5-ə vuranda 15, 5 yazırıq 1 yadda. 3-ü 2-yə vuranda 6, 1 yadda 7. Yenə də 3-ü 2-yə vuranda 6 və 3-ü 1-ə vuranda 3. Və 1-i 5-ə vursaq 5. 2-yə vursaq 2, yenə də 1 alınacaqdır və cəmi tapaq. 0, 5-dən 5-in cəmi 10, 0 yazırıq 1 yadda. 16, yəni 1, 15 və 1 yadda 16, 6 yazırıq 1 yadda. Və 6 üstünə 7, 13. Üstə gəlir ki, 15 və 1 deyət də 16, 6 yazırıq 1 yadda, 2 ilə 3, 5, 1 deyət də 6 və 1. Aldığımız cavab bu şəkildədir. Ancaq vergüldən sonraki rəqəmlərə fikir verək. Yəni, vergüldən sonraki rəqəmlərə baxsaq. 1, 1, 2, 3 rəqəm var vergüldən sonra sayırıq. 1, 2, 3 rəqəm sayırıq, vergülü qeyd edirik. Sonuncu sıfırları yazmağa ehtiyac yoxdur. Cavabımız olacaqdır 166,6 manat. Yəni ətək üçün cəmi 166,6 manat, 16 ətək üçün pul xərclənir. 6 dona, deməli 8,1 metr parça lazımdır. 1 metr parçanın qiyməti 18,8-dirsə, 8,1 metr parçanın nə qədər bu sərf olunduğunu bilmək üçün hasilini taparıq. Yəni 18,8 vuraq, 8,1. Yəni 188-i 81-ə vuraq. Yəni hər birinə 8-i 1-ə vursaq 8, 1-ə vursaq 8 və 1-ə vursaq 1. 8-i 8-ə vursaq 64, 4 yazırıq 6 yadda. Yenə də 64, 6 yadda 70. 0 yazırıq 7 yadda və 8-i 1-ə vuranda 8, 7 yadda 15. Cəmini tapaq. 8, 12, 1 yadda, 1 ilə 0-ın cəmi 1, 1 yadda 2, 5, 1. Yəni, ədəd olmadığı üçün olduğu kimi yazılır.
Devamına bakalım. Vecudan sonra 1, 2 rəqam var. Biz sayırıq 1, 2 rəqam sayı vecudu qeyd edirik. Demek ki 152 tam bu kadar. Yani 1 metr 18,8 manata olan 8,1 metr parçaya 152 tam 128 manat pul ödəməlidirlər. Və sonuncu 5 pencək üçün 9 tam 125 manat pul lazımdır. 9 tam 125 manat pul. Əgər 1 metr parçanın qiyməti 21 tam 12 manatdırsa, 21 tam 12. Bu zaman 9 tam 125 metr parçaya nə qədər pul lazım olar? Bunun üçün hasilin taparıq. Yəni 9,25-i 21,2-yə vurarıq. 2-ni 5-ə vuranda 10, 0 yazırıq. 1 yadda, 2-ni 2-yə vuranda 4, 1 yadda 5, 2-ni 9-ə vuranda 18. Üstə gəl 5, yəni istənilən ədəd 1-ə vuranda həmin ədədimiz alınır. Və 2-ni 5-ə vuranda yenə eyni qayda ilə 0, 5, 8 və 1. Bu şəkildə yazırıq. 0, 5-nin 5-in cəmi 10, 0 yazırıq 1 yadda, 8, 2, 0, 10, 1 yadda 11, 1 yazırıq yine 1 yadda, 15, 1 yadda 16, 6 yazırıq 1 yadda və 18 üstünə 1, 9, 1 olduğu kimi qalır. Vergüldən sonra 3 rəqam var. 1, 2 və 3. Hər 2 ədəddə cəmi 3 rəqam var. Sayırıq 1, 2, 3 sayıb vergülü qeyd edirik. Sıfırları yazmağa ehtiyac yoxdur. Demək ki, pencək üçün 196 tam onda 1 manat pul lazımdır. Üçüncü suala baxaq. Üçüncü sualdan 5 vur 1 tam 185 vur 21 tam 10'da 2 beraber 5 vur 1 tam 185 vur 21 tam 10'da 2. Yazılışı vurmanın hansı xasiyyəsini ifadə edir? Bu ifadənin qiymətini cədvəldəki məlumata görə sözünə yazın. Qeyd edək ki, əvvəlcə burada 5 pencəyin sayıdır. 1 tam 185 bir pencək üçün istifadə olunan parçanın miqdarıdır. Yəni neçə metr parça istifadə olunur, onu göstərir. Və 21 tam 12 isə bu 1 metr parçanın qiymətidir. Bu deməkdir ki, 5 pencəyə əvvəlcə 5 pencəyə nə qədər parça istifadə olunur, onu tapılır. Yəni biz əvvəlcə birinci sualımızda qeyd etmişdik. Və həmin 5 pencək üçün buradan alınacaqdır 9 tam 125 və alınan qiyməti vurarıq 21 tam 12-yə. Yəni 9 tam 125 metr parçaya 1 metr 21 tam 12 manat olan parçadan nə qədər pul lazımdır? Yəni bu qədər parça üçün nə qədər pul lazımdır? Bunun üçün də hasilini taparıq. Bu da alınacaqdır. Yəni sonuncu hesabladığımız cavabımız olacaqdır. Cavab 196 tam 1 manat. Və qeyd edim ki, burada diqqət yetirsək, deməli, 2 ədədin hasilini 3-cü ədədə vurmaq elə hasili tapmaq deməkdir ki, 1-ci ədədi 2-ci və 3-cü ədədin hasilini vurmaq olsun. Yəni burada heç bir fərq yoxdur. Eyni ardıcılıqla yazılıbdır. Sadəcə mötəzələrin yerini dəyişdirilibdir. Bu da vurmanın qruplaşdırma qanununda var idi. 3 ədədin hasilini, yəni əvvəlcə 2 ədədin hasilini 3-cü ədədə vurmaq və sonra isə 1-ci ədədi 2-ci ədəd və 3-cü ədədin hasilini vurmaq. Yəni bu qruplaşdırma qanunu, yəni vurmanın qruplaşdırma xassəsini ifadə edir. Qruplaşdırma xassəsi. Yəni verilmiş budur və qiymətini məlumata görə sözlə yazın. Yəni qiymətini də bildiyimiz kimi deməli əvəzinə izah etdim. Pencəyin sayı
Bir pəncər üçün istifadə olunan parçanın uzunluğu və 1 metr həmin parçanın 1 metrinin qiyməti. Alacağımız cavab isə ümumilikdə 5 pəncəyə cəmi nə qədər bu parçadan istifadə olunarsa 5 pəncəyə üçün nə qədər pul ödəmək lazımdır parçasına. Yəni bu şəkildə hesablamış olduq.